Alim və quldur, ixtisarla, Ələmdar Quluzadə. Çox-çox illər bundan qabaq bir alim vardı. Onu öz ölkəsində də, qonşu məmləkətlərdə də hamı yaxşı tanıyırdı. O dağların altından lağım atdırıb yol düzəltdirir, ulduzlara baxmaqla ilin necə keçəcəyini söylüyürdü. Yanına dərdli gələn dərmansız qayıtmırdı. Ona alim aləmdir deyirdilər. Bir gün alim özünə bab olan elm adamlarından bir neçəsini götürüb səhralara yollandı. Dedi ki, cəmaat sudan çox korluq çəkir. Səhraları da gülüstana çevirək. Dəvə kərvanı qumlu çöllərdə bir gün bir gecə yol getdi. Qu deyəndə qulaq tutulan səhrada səhər tezdən bir təpənin yanında dayandılar. Alim dedi, buralarda su olmalıdır. Ulduzlar bu yeri nişan verir. Qan tərin içində olan yoldaşları bir-birinin üzünə baxıb çiyinlərini çəkdilər. Biri dedi, ey böyük alim, yerin altında suyun olduğu məlumdur. Biz neçə arşın dərinliyə getməliyik ki, suya çataq? Alim uzaqlardakı başı qarlı dağları göstərdi. O dağların suyu bu səhranın altındadır. Yerin altı ilə çay axır. Çay gedib dəryaya tökülür. Su burada çox üzlədi. 7 arşın qazsaq, çay səhranın üstünə çıxar. Alim baxdı ki, yoldaşlarında o kəramət yoxdur ki, bu istidə səhranın 7 arşınlığına insinlər. Kaş sizin kimi alimlərin əvəzinə 5-3 qolu güclü cavan gətirəydim, dedi. Söz alimin ağzından çıxar-çıxmaz bir də gördülər ki, başı qarlı dağlar tərəfdən bir dəstə atlı onlara tərəf çapır. Toz dumana qarışıb. Atlılar onların yanına çatan kimi qırmançlarını oynatmağa, kəməndlərini işə salmağa başladılar. Qorxudan alimlərin rəngi saralmışdı. Çəpköz quldurbaşı əmr elədi. Nəyiniz varsa hamısını verin bura. Alim gülümsədi. Kimsiniz? Nəçisiz? Quldurbaşı qəzəbləndi. Görmürsən kimik? Qulduruq. Alim üzünü dostlarına tutdu. Allah bizimkini yetirib. Mən 5-3 nəfər arzulayırdım. 7 igid birdən gəldi. Quldurlar da donub yerlərində qalmışdılar. Bu kişinin heç tükü də tərpənmirdi. Nə quldurdan qorxurdu, nə də talandan. Alim dəvələrin qarnının altındakı qıfıllı zənciri göstərdi. Ey quldurbaşı, bu qıfılların açarları qabaqdakı dəvənin yükünün üstündədir. Açarı götürüb yükü yerə tökün, xoşunuza gələni götürün. Quldurbaşı quldurlarından birinə əmr elədi ki, dəvənin belindən açarları düşürsünlər. Açarları götürüb dəvələrin yükünü açdılar. Əllərinə fərli bir şey keçmədi. Yükün çoxu kitab dəftər idi. Quldurbaşı özündən çıxdı. Qızıllar hardadır? Alim qalın bir kitab açıb vərəqləməyə başladı. İndi qızılların da yerini deyərəm. Hamısı bu kitabda yazılıb. Alim gördü ki, quldurlardan birinin əli çənəsində qalıb. O birinin rəngi getdikcə qaralır. Kitabı oxumağa başladı. Qumlu səhradan baxanda qarlı dağlar gün batan tərəfdə görünür. Yayda günəş qürub edəndə şəfəqləri səhradakı təpənin üstünə düşür. Həmin təpənin 7 addımlığında yerə 7 daş bastırılıb. Daşların altında 7 küp qızıl var. Alim gəlib həmin yerdə dayandı. Bu daşları ancaq 7 igid çıxara bilər. Gərək onlardan dişi, başı ağrıyan olmasın. Alim dişinin ağrısından 2 qat olan qulduru yüklərin yanına gətirdi. Əyri bir dəmir çıxarıb quldurun çənəsini araladı. Ağrıyan dişini dartıb quldurun ovcuna qoydu. Başının ağrısından rəngi kömürə dönən quldura bir cövhər içirtdi. Kitabı oxumaqda davam elədi. Üzündə köç itinin cırmaq yerləri olan quldurbaşı axsıyırsa, gözləri çaşıdırsa, qolunun biri əyridirsə, ona alim dava dərman eləməlidir. Quldurbaşı cınqırını çıxara bilmirdi. Alim quldurbaşının qarşısında dayandı. Sənin kəmkəsirini müalicə eləmək çox vaxt aparacaq. Quldurbaşının qəzəbindən, vahiməli baxışlarından, ötkəm səsindən əsər əlamət qalmamışdı. Ey böyük alim, bizindən belə quldur deyilik. Quluq, alimin qarşısında, elmin yolunda qul kimi işləməyə hazırıq. Onda külüngləri, belləri götürün, alim dedi. 7 quldur qollarını çırmayıb, alimin tapşırıqlarını, göstərişlərini yerinə yetirməyə başladı. Təpənin yanında dərin bir xəndək qazdılar. Üst-üstə qalanmış 7 saldaşı çapıb çıxartdılar. Birdən göz yaşı kimi su qaynamağa başladı. Dediyim qızıl budur, alim üzünü quldurlara tutdu. Quldurlar da, alimlər də sustular. 7 yerdən qaynayan sərin suyun yanında süfrə açdılar. Hamı alimin elminə həsəd apardı. Deyə gülə-gülə yeyib içməyə başladılar.
quldurlar o gündən yol kəsməyi, karvan soymağı, qarət etməyi tərk etdilər.